Tamam dostlar, bugün sizinlə beraber Minecraft oynayırıq. Lord Warm PvP. Anar. Hə, mən çıxar. Za. Ye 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 ye. Ay, Marker. Nədə? Çıxartdım. Ha, çıxartdım. Çıxartdım. Bir qat. Atın salıq. Çox. Axır. Tamam. Əkbər, mən gəlmədim mod. Tezdən gəl. Videoda. Hə. Aşə üstündə yap. Hı? Üstündə yap. Ekber. Ekber. Hı. Tezdən gitsən moda nə olur? Nasıl orada boğulsun? İyi, bir çıxmadan bir moddan. Tezdən gedir. İyi, boşma. Öl. Öldü mü? Öl. Çıxmadın ki. Öl, öl. Öl, tezden girmedin sen. Anne, tezden gel. Kazmam yoktu. E kazmalar hayır. Kazmam yoktu. Her şey kazmazsaydım. Kreatif yolladı. Peki, çıkart diyorum ben. Çıkartmıyorum. Ay sabah, ben de gelmeyesin. De gelir en azından. Bir şey. Hayat çıkartacağım. Aa, buradaki şeye basacağım. Düğmeye. Hə. Oradakı nəməyə basarsan. Hani nəmə yox içəridə? İçəridə yox. Hı. İndi yavaş kreativə keçirəm. Hı. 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 Çıx. Çıx. Hı. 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 Aha, indi gəl, o düyməyə bas. Bata da. Hanı? Abdına. Hanı düyməsidir? Üstündə tıxla. Bas. Basayım, bir dən tuzak bulur. Allah, gəlir trolladı. Hə. Mən trolləcəydim. Hə? Yax. Ama sen söyle, ay burada bastırasın, ne oldu mi? Bilirsin mi? Ay bilirim. Söyle, ay burada basıp, ay keşke söyle, ay burada olsaydı. Ne güzel basayardım. Basayardım, senin neydin? Dostlar gördünüz mü? Ben trollüm. Ay şu anda trollüm. Ay ayrım oda açırım. Videodun mu? Ben ne oldu? Hafta. 2 dakika. 10 dakika okudum. 2. Ne? 2. Gəlin başla. Hə. Mən özmədim, dayan gəldim. Bir yavaş, mən bacınkinə girəm. Mən də girəm onda. Bacınkə gəlsin. Mən bacınkəm, bacınkəm. Baba, dədən sildi təzdən yükləməli. Yox. İnternet mi var? Gidəm orada yükləkdəm. Allah. İnternet də tam bu gün bağlanasıydı. İnternet tam bu gün bağlanasıydı. Az təzəm onda içirəm. Nəsələ nətə gəlir, madik gəlmir? Mənim kanalıma abunəlik gəyək, nəsib kanalıma gəyək, hələ video yoxdur mu yaxınında gələcək? Nəsib bu kanalıma kanalıma? İyi butonundadır. İyi butonu var mı ki? Yox. İyi buton deyil, çox. Əbir qaç. Ekvəl qarşıdan onda qarşıdan. Nəsə vaxtdan bura mal qoramadı. Mən bağlamaya çalışırdım, elə mi? Burada gələyim. Nə qalır? Oh, sonsuzluğa düşdüm. Öldüm. Batılaq. Aşağı sonsuzluq var. Bağlaya bağlı. Ver. Qır. Mən də olsa kaktif deyəm. Mən deyək, və sıra mən dəyişdir. Mən oynamayam. Niyə? Yavaşla da. Küstüm. Ay, ola. Küstüm. Gel dana. Mən trolləyəm, nəyə saçdım? Mənim oduna girə bilirsən. Nə gör? Mən çıxdım. Geçirir ya.
Ekmek ha. Ha? Çay mı? Neyse dostlar, bugün işte bu kadar olsun. Taşa videodan gelmesin isterseniz. Videoya bakıyorum. Kanalıma abone olun. Ve videoya like atmayı unutmayın. Bir dakika. Videoya like atmayı unutmayın. Bye bye.